Qaraqan rayonunda 3 nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verir. Rayonun Şahviren kəndi ərazisində Vaz-2101 markalı avtomobili körpüdən su kanalına aşıb. Nəticədə avtomobildəki sərnişinlər Yeni Mil qəsəbə sakini Mehman Qarayev, Sabirabad rayon sakini Azər Əhmədov və Bakı şəhər sakini Elnur Həsənov suda boğularaq həlak olub. Sürücü Akşin Cəfərov isə xəstəxanaya yerləşdirilib. Həkimlər onun vəziyyətinin ağır olduğunu bildirirlər. Faktla bağlı araşdırmalar aparılır.